Salam, hörmətli dostlar. Futsal Time efirdədir və bugün Futsal Time-ın xüsusi buraxılışıdır. Və Futsal Time-da biz artıq elan etmişdik, bizim qonaqlarımız bugün yığma komandamızın baş məşqçisi Biro Jadidir. Mən ona Biro Jadid deyirdim, özü mənə izah elədi ki, bu əslində Braziliya dilində belə olmalıdır. Xoş gəlmişsiniz, öz dilimizə deyəcəm. Dobro pajalovat naş studio. Спасибо. Və bizim yığmamızın bir nömrəsi. Çərçivə qoruyucumuz, hamımızın çox istədiyimiz Rövşən Hüseynli. Rövşən, xoş gəlmişsən. Sağ ol. Dəvətiniz üçün çox sağ ol. Və qeyd eləyim ki, Biro Jadid bura gəlməmişdən öncə biz elan eləmişdik və onunla bağlı çoxlu, həddən artıq yığılmış suallar da vardı. Biz onları bir-bir verəcəyik. Amma bəri başdan deyim ki, hörmətli tamaşaçılar, biz ona bu sualları və onun cavablarını rusca edəcəyik. Çünki Biro Jadid Azərbaycan dilində danışa bilmir. Yəqin ki, heç bir çətinlik olmayacaq. Və başlayırıq təbii ki, ilk sualımızdan bilmək istəyirik biz. Biro Jadidən, yığmamızın baş məşqçisindən bu yaxınlarda biz Sloveniyaya Avropa çempionatına vəsiqə qazanmışıq 2018-ci ilə və hər kəsə maraqlıdır. Avropa çempionatında bizi nələr gözləyəcək? Artıq qrupların da sayı məlumdur və istəyirik biraz tarixə nəzər salaq. Tarix nədən ibarətdir? Ondan ibarətdir ki, 2010-cu ildə məhz Biro Jadidin özü o zaman futzal yığmamıza çıxış etdiyi dönəmdə həmin çempionatda, Avropa çempionatında bombardirlərdən biri olub. Bu stali bombardiram 2010-cu qoda, çempionata Evropa. Одним из бомбардиров стали. Я верно говорю? Да, верно. Там сколько голов вы забили? Я точно... По-моему, 9, я думаю. 9 голов. Точно я не помню. Точно вы тоже не помните. Там вам, по-моему, отдали золотую какую-то вот такую... Да, золотой бутс. Золотую бутсу. Оказывается, у вас еще есть золотая бутса по футзалу. И вот всех интересует тот вопрос, который всем это нужно знать, который любит футзал наших болельщиков. Что нас ожидает в Словении? На чемпионате Европы. Начнем со Словении, потому что это нам очень интересно. Что нас там ожидает? Вот, можно ожидать то, что видели здесь. Да, на фазу, которую мы получили наше место на финал чемпионата Европы. Я думаю, мы все сделали для того, чтобы быть готов. И это то, что наши, да, болельщики будут ожидать. Что мы будем готовы до чемпионата. Это результат, это уже другой вопрос. Конечно, это игра, все бывает. Но мы будем готовы. Мы будем готовы. Без хазрулази, Рюшен. Хазрулази. Хазрулазахсан. Əsas hazırlıq səndən asılıdır. Çünki həmişə deyirlər ki, mini futbolda, yəni futzalda qapçı işin 50%-dir. Bəli, bir qədər çətin olur. Böyük futbola nisbətən futzalda daha çətin olur. Çimərlik futbolunda daha çətin olur, düzdür. Futzalda da önəmlidir. Əlbəttə ki, əlimizdən gələni eləyəcəyik. Maksimum nəticə ilə çıxmışıq. Biz yolda gələndə də bir oyuna söhbət edirdik. Bu haqda ki, gəlin qabağımıza. Belə bir şeydən söhbət getdi ki, gərək hansısa bir futbolist görəsən öz həyatında hansısa fikirləşib ki, mən bu sezon hər şeyi maksimum edim. Öz həyatımda istirahat, gəzmək, yeyib içmək, hər şeyi öz yerində, məşq öz yerində, professional yanaşmaq hər şeyi. Bəli. Biro dedi ki, biz komandanın oturub danışa bilərik. Gəlin bu çempionatda qabağımıza məqsəd qoyaq ki, biz çempion olaq. Biz bunu bacara bilərik, yaxsa yox. Bunu qabağımıza məqsəd qoyub çalışaq. Aydındır, çalışmaq. Hər şeyi professional alınma, eləmək şəhəri. Yanaşmaq. Yatmaq kimi, yemək, hər şeyi öz qaydasında. Rövşən, yeri gəlmişdən soruşum. Hər kəsə maraqlıdır, mənə də maraqlıdır. Futzalda qapçılar niyə əlcək taxmır? Çirəm, maraqlı sualdır. Kimlərsə, belə deyək də, elə qapçılar var ki, onlara rahatdır. Yəni, əlcəklə oynayırlar. Əlcəklə oynayanlar, onlara rahatdır. Mənə əlcəksiz ona görə rahatdır ki, mən topu birinci zərbə olan vaxtda topu tutmaq desək, əlcəklə olan vuratarlar, bunu qapçılar, bunu daha yaxşı bacarlar. Çünki o xüsusi əlcək onu saxlayır. Biz əlcəksiz olanda məcbur olurlar, bir fikir versəz, məcbur olurlar topu qaytarsınlar. Amma əllə pasla atmağa gəldik deyisə, biz qapçılara, əlcəksiz dayanan qapçılara daha rahat da atmaq. Yəni, əsas məsələ ötürməklə bağlıdır. Bəli, bir şey də var ki, əlcək əldə istər-istəməz ağırlıq verir. Topa gecikmə olur, bir balaca, hansısa vəziyyətdə gecikmə olur, əlcək ağır olur, yorğunluq verə bilər, narahatçılıq yarada bilər. Nə qədər olmasa, rahat olmağın bir o qədər rahatdır. Yəni, əlcək olmadığın vaxtda daha rahat olursan, əldə əlcək yoxdur.
necə deyim, artıq bir şey yoxdur qolda. Necə ola bilər? Məsələn, saatla bir balaca narahat ola bilirsən, amma saatı çıxardığında bir balaca rahatlaşırsan. Əlcə də onun kimidir. Aydın, aydın, çox gözəl izah elədi. Gözəl izah elədi. Я спрашивал у него про перчатки. Почему он стоит без перчаток? Он всё объяснил. Оказывается, так и нужно. Значит, вот такой еще вопрос нам поступил. Вот. С нашими игроками не трудно ли вам, с игроками-азербайджанцами? Потому что у нас характер немножко по-другому. Отличается от других народов, от других игроков. Не трудно ли Биро с нашими игроками? Конечно, все касается футзала. Не, не трудно. Если на футбольной атмосфере мало процентов, которые бывают разные. Если честно сказать, что происходит здесь, да, на работе, здесь, в России, Бразилии, практически одинаковые. Одинаковые, да? Да, практически, да. Я считаю, что, что самое трудное для... Не мои отношения с футболистами азербайджанскими, нет. Трудное для азербайджанских футболистов, это что для футзала они начинают немножко поздно, можно так сказать. И футзал очень динамическая игра, и игра, которая в Бразилии, мы ассоциация сделают футзал для шахмат, это человек, который так любит. Это очень тактический футбол. Я не хочу сказать, что лучше или хуже, чем другие. Но кто играет в футзал, нужно быть мозгом. Надо думать. Во время, заранее, очень много. И нужно играть с детства. Да. С детства. И грамотно тоже. Это очень важно. Это очень важно. Поэтому чем раньше начинается, тем лучше. И вот там в Бразилии там есть школа для футзал, которая... Вот это я хотел спрашивать. Да, они начинают играть в футзал там 5-6 лет. Да. Вот основная проблема азербайджанского футзала. У нас нет детского футзала. Вот. Все это спрашивают. Об одном из пресс-конференций я лично задал вам вопрос про это, и вы мне ответили, что это нужно обязательно сделать, чтобы были детские команды по футзалу. Вот вы, как главный тренер сборной команды, вообще думаете об этом как-нибудь вот, сделать так, чтобы федерация, вот, или федерация, или клубы, вот у них были детские команды? Да, думаю, думаю. Я знаю, что да, руководство, президент федерации по футзалу, даже там АФА будет поддержка, да, поддержать этот проект. Наш президент, он об этом думает. Может быть, что еще не создал, потому что нужно такие там вопросы, да, маленькие детали, которые нужно решать для того, чтобы делать это конкретно. Но, конечно, я думаю, нам это нужно. Да. Футзал в Азербайджане нужно, что появляются новые игроки. Это должен. Должен быть. Рошан, ищите. Uşaq futzalı olmalıdır. Bəli, əlbəttə ki olmalıdır. Uşaq futzalı olmalıdır. Uşaq futzalla söz düşmüşkən, Rövşən, sənin futzala gəlişinlə bağlı bəzi məlumatları mən əldə eləmişəm. Məlum olur ki, əvvəllər sən böyük futbolda olmuşsun. Bəli, böyük futbolda. Böyük futbolda olmuşsun. Hətta Rezinka deyilən Neftçilər ərazisində bir stadion var, orada da məşq eləmişsən. Eləmişəm. Eləmişsən. İlk idmanım növü, amma bəlkə də çox şey edə bilmirəm, mən güləşlə məşq olmuşam. İlk idman növüm güləş oldu. Amma atan futzala gətiribsən. Yox, əvvəlcədən atam güləşə istəyib, daha sonra özü futbolla məşğul olduğuna görə. Qapçı ol. Bəli. Özü futbolla məşğul olduğuna görə artıq zədələr olur, travma olur, buna görə güləşə qoyub, sonra həvəsimin futbol olduğunu görəndən sonra əlbəttə ki, valideyndi, əlindən gələni eləmədi. Özü mənə öyrədib. Belə deyə də mən qapçı olmağın sirrini, necə deyə, qapçı olmağı o reaksiyaları lap uşaqlıqdan görmüşəm. 3-4 yaşımdan otaqdan otağa keçəndə necə qapının çərçivəsi olur. Bəli. Bax orada dayanmışam, balaca topla atan vurub, mən oradan öyrənmişəm. Sonra yavaş-yavaş böyük futbol, sonradan məndə həvəs yarandı futzala. Mənim özümdə həvəs yarandı futzala. Çünki böyük futbolda, belə deyək də, biraz hərəkətsiz idman növdür. Çətindir, düzdür. Amma mən hərəkətli idman növünü xoşlamda. Biraz çətinlik olsun. Amma bizim Rəcəb... Qol buraxım, qol top qaytarım. Bizim Rəcəb Fərəzadə həm böyük futbolda, həm futzalda eyni uğurlan çıxış eləyib. Eyni uğurlan çıxış eləyib. Eləyib və Rəcəbə də buradan salam göndəririk. Rəcəbi də hər kəs yəqin ki tanıyır. Bizim futzalda sözünü deyən idmançılardan biridir. Rövşəndən soruşduq, öyrəndi. Rezinkada başlayıb, Adil müəllim olub, hətta bənşisi bir dönəm və soruşurlar. Bax, bizdən bunu həmişə soruşurlar. Rövşən xaricə niyə getmir? Mən hətta buna bir onda münasibətini öyrənəcəm. Вот спрашивает у нас, почему он не хочет стать легионером. Вот
Все задают вопросы. Рёшен, сперва ты. Böyle deyək də, ilk vaxtlardan futzalı görəndə, yığma oyuncuları oynayanda məqsəd var idi ki, gəlin bu yığma komandada mən də oynayım. Soruşurlar, niyə legioner olmaq istəmirsən? Artıq oynayırsan yığmada, bir nömrəsən. Bəli, bu məqsədə bu istəyə gəlib çatmışam. Mən həmişə məqsədim istəyim olub. Vaxtı ikən, bir o gil Avropa çempionatı oynayanda, dünya çempionatı seçmə mərhələsi, Arazın oynayanda, UEFA Kubokun oyunlarında. Bəli. Baxırdı, mən də həmin yerdə oynamaq istəyirdim. Deyək legioner olmağa. Niyə legioner olmaq istəmir? Azərbaycan Avropada dünya sıralamasında 10-cu yerdədir, düzdür? Reytingdə, bəli. Reytingdə. Bəli. Bundan yaxşı reytingli bir yer ola bilər. Vardır. Bizim məqsədimiz də budur. Amma əgər Araz Naxçıvan klubundayam, Araz Azərbaycan yığmasındayamsa, nə qədər ki mənə burada komanda da lazım bilirə, mənə ehtiyac varsa, mən buradayam. Yəni sən buradasın. Burada olacam. Я коротко скажу, что он сказал. Он говорит: "Пока я нужен, я буду тут. Как вы думаете?" Он нам нужен тут или там? Нет, тут. Тут пока нужен, да? То же самое, понятно. Biz buna da artıq cavab almış olduq. Röşən hələ burada lazımdır. Ona görə də Röşən hələ getmir. Baş məşqçi də bildirir ki, Röşən hələ bizə burada lazımdır. Был конфликт с одним из наших игроков. Не конфликт. Скажем, ссора с Рамизом Чоударовым. Как вы это решили? Что там за проблема у вас была с ним? Просто что мысль или другой, был момент, который ситуация немного напряженная была, да. И это было очень близко к чемпионату. И в этот момент я видел, что глава футболиста не полный внимания его, не была полная для того, что нужно делать. И поэтому я вас так понял. И решил. Он вам нужен. Да, ну он хороший нам. Игрок, конечно. Есть футболисты, которые тренер должен понимать характер футболиста. Да? Мы разные, люди разные бывают. Но человек должен понимать, что он работает. Да. И не один. Это футбол, это коллективный спорт. Но мы не будем наказать всех команде за одного человека. Так не получается. А в одном из интервью вы сказали, что вы готовы его простить, по-моему. Это не личная ситуация. Это был профессиональный решение, который я это сделал. И я думаю, что футболист сам понял, что сделал. Я считаю, что никакие обиды не было. Обидь не было. Рамиз, бах, дуйдун, Игманым баш мәсчидә диди. Heç bir küskünlükdən söhbət gedə bilməz. Sadəcə olaraq komanda üçün həmin vaxt elə lazım idi, elə də oldu. Yəni o da səni komandanın bir səsi kimi görür. Yəni baş məşqçidən birbaşa biz bu cavabı da almış olduq. Röşən, bax, sənə çoxlu suallar gəlib, bu xaricə getməmənin haqqında artıq bildik. Biro da buna münasibət bildirdi, Ramiz haqqında danışdıq və gəldik, çıxdıq ölkə kubokunun finalına. Araz Naxçıvan dəyişməz lider, məğlub olunmaz komanda məğlub olur və artıq 17-si mayda finalda biz Araz Naxçıvanı görməyəcəyik. Həmin finalda Neftçi komandası ilə birinci liqanın lideri olan hal-hazırda Baku Fire bir komandası üzə gələcək. Nə oldu Röpşan? Niyə duzdunuz? Belə deyək də, bizim nəsə Araz komandasının artıq 3 ildir Araz Naxçıvanlıyam. Artıq 3 ildir ki, bizim demək olar ki, kubokda bəxtimiz yatırmır, uduzuruq hər dəfə. Bəlkə güc vermirsiniz kuboka. Ola bilər elə. Ola bilər bəlkə də. Bir bəlaza sezonun axırı olur. Kubok, Azərbaycan kuboku belədir ki, lazımdır o ki necə deyirik gənclər zamanı. Yəni bizdə Adil var, uşaq, gənc uşaqdır, Oqtayam. 97-ci il. Bəli. Ən çox onlara üstünlük verirdi. Bu lazımdır. Hətta mən özüm oynamadım, legionerlər oynamadı Neftçi ilə oyunda. 5-6 Azərbaycanlılarla oynadıq. Bu lazımdır. Elnur dayandı qapıda. Anar dayandı. Bizdə Anar dayandı. Onlarda da Elnur, sonra Samir dayandı. Bir qatam. Bəli. Final oyuna gəldikdə isə yenə biz bayaq bir oyuna söhbət edin. Mən dedim ki, bir o, əgər Baku Fire komandası, əlbəttə ki, Neftçi komandası, fərqli oyun üslubu var, Neftçi komandası əzəli rəqib. Yəni, favorit kimi Neftçi görünür. Favorit kimi Neftçi görünür. Ancaq Ekolon oyunda da Ekol komandası favorit görünürdü. Baku Fire komandası 1-0 hesabı ilə geridə olmasına baxmayaraq, səbirlə oynadı. Yenə öz oyununu oynadı.
müdafiə kontrataka, müdafiə kontrataka və bunun hesabında 3-1 qabaqda oldu. Daha sonra 5-4 oynadı. Eko komandasının da 3-1 hesabı Premier Liqa komandası 3-1 hesabına məğlub olmaq onlarda sıxıntı yaratdı. Mənə elə gəlir ki, futzal adına son vaxtlarda görmədiyimiz maraqlı bir oyunun şahidi olacağıq. Əlbəttə həm Bakıfar komandasına, həm Neftçi komandasına uğurlar arzulayırıq. Kim güclüdür o da qalib gəlsin. Kim güclüdür o da qalib gəlsin. Hər kəsə bildirim ki, Bakıfar uzun illərdir futzalda olan bir klubdur və onların hətta 2-ci liqada belə komandası fəaliyyət göstərir. Keçən ildə kubokun finalı oynamış hətta, Bakıfar. Bəli. Hətta Röşən onların uşaq komandaları da var. Var. Mən bildiyimə görə. Bakıfar haqqında bu qədər. Я должен вас тоже спрашивать. Сюрприз в Азербайджанском кубке. Финал вышли две команды. Нефти это понятно. Который обыграл ваш раз. Да. Но есть еще вторая команда, которая представляет первую лигу азербайджанского футзала. Угу. Это Баку Файр команда. Угу. Это как-то не стало для вас сюрпризом, то, что они вышли в финал? А это всегда будет сюрприз. Когда, всегда будет. Да, да, будет. Потому что когда они играют в Суперлигу, да, или там не высшая лига играет, первая лига, например. А это случилось там в Украине тоже. Когда вы там играли? Я думаю, там года раньше. Это тоже боевые. Иногда бывает. Иногда есть команда, которая да, очень обращает все внимание на высшую лигу. И когда играет против команды первой лиги, например, там, или отдает входной там, футболиста, это не смотрит как нужно, уже по-другому. И иногда это бывает. Конечно, всегда будет сюрприз. Но кто живет, да, да, кто занимает футбол, знает, что это бывает. Это может да, быть. Чемпионат России, по-моему, там, если я не ошибаюсь, там пару года назад. Тоже такое. Да, два или три года тому назад была такая ситуация, что команда, которая играет в высшей лиге, проиграла команда первой лиги. Первой лиге, да. Иногда это бывает. В Бразилии тоже там это случается. Тоже бывает. Это не всегда, но это просто никаких новостей, да. Ну, Бакуфар, как вы думаете, может выиграть Кубок Азербайджана? Я думаю, да. У них есть свои да, системы играют. И это они хорошо это делают. Да, играют свой футбол. Мы видели, что коллективно очень сильно. Команда, которая старается в обороне играть. Я считаю, значит, что Нефти будет трудно. Трудно будет, да? Да? Нефти... Значит, вы следите за командами, которые выступают в первой лиге Азербайджана? Все, что я успеваю, я смотрю. Да, да. Либо наш зал, Бабу Арена. Я смотрю, это да, моя работа сейчас. Я должен смотреть всех. Понятно. Как раз, если, скажем, речь шла о российском футзале, что случилось в летнем раунде, когда был матч с Югрой? Что у нас там не сложилось с этой командой? Я думаю, все результаты были нормальные. Выиграл Спортинг. Они очень хорошая команда создали. Они пригласили там в итальянской, бразильской, который гражданин итальянский. Да. Который выступает в итальянской сборной. Собрали хорошей команде. Газпром мы все знаем. И не думаю, что там был такой сюрприз. Я думаю, если Газпром выиграл, тоже это было, да, честно, можно сказать. Но Спортинг был лучше. На мой взгляд, как я видел ситуацию, я думаю, в спорте последние там, 6-7 минут они сыграли на победу и получили ну, свою систему. Ну, Газпром тоже хорошо играл, я не могу сказать что-то другого. И игра за третье место была очень интересной. Там, между Кайрат и Газпром. Да. Все на победу сыграли, это тоже. Поэтому это нормальная ситуация. Там попали в четвертьфинал, финал фор. Все команды, которые играют высокий уровень своего да, чемпионата. Это очень важно. Да? Чемпионат России, чемпионат Италии. Но Кайрат в последнее время очень достойно выступает в Еврокубках. Да. Казахстанский кубок. Но они постоянно там идут за границу. Да. Да, международные кубы играют. Они сборы там. Опыт есть. Да. Есть. Они два года назад были в Бразилии, сделали сборы там. Там находили 20 дней. Да, это очень важно. Да, это очень важно. Это дает... Uh-huh. Это очень важно. Это дает
дает опыт, да, футболиста особый, что молодые ребята, которые, да, и ты видишь что-то другое интереснее, школа, уже начинается заметить разница школы, какая, что там происходит, как они играют, кто, да, уже по-настоящему время видеть, это не только через телевизор. Да, и можно почувствовать их в игре. Конечно, почувствую, видеть. Рөшен, кубокун давамы олараак истейрем сорушум сенден. Бак, футзал үзрө өлчө кубокундан данышдык. Инди футбол үзрө да өлчө кубоку бар. Ягин билирсен, Наксуанда кесирилежек. Сабах финал көрүшүдү. Карабах ва Кебеле үзө келир. Рөшен, истейрем билдиресен мене. Ким азар кишилик эдесин? Кимин казанмасын истейрсен хамин көрүштө? Хамин көрүштө. Хар эки командада достор бар, тааныштар бар. Ама бираз болсун. Мен истейрем Карабах. İstəyərdin Qarabağ qazansın. Aydındır, yəni hər kəs təbii ki bir komandaya simpatiyası var. Ümumiyyətlə bizim klublar arasında ən çox hansını dəstəkləyirsən? Yəni Qarabağın udmasını sabah bildik istəyirsən. Ümumiyyətlə dəstəkləmək. Bəli, bizim klublar arasında ən çox. Ən azından 3 il yarım Inter komandasında oynamışam, Inter klubunda oynamışam. Yəni Inter. İndi Inter klubu deyəcəm, Zahir müəllim, Zahirxan da burada prezident gedib deyəcəklər ona görə deyir. Amma oynamısan orada. Amma mən 4 il Inter klubunda oynamışam. Adil Mahmudov, Arif Həmzov olan başlıqlar altında orada olmuşam. İstər istəməz futbol məktəbim olub. Interə Inter. Bağlanacaq. Baxın, Rövşən Interə azarkeşlik edir. Elə də deyəcəm. Interə azarkeşlik edir. Yəni düşünmün, amma Qarabağ Qəbələ finalında Qarabağın qalib gəlməsini daha çox istəyir. Amma onu da unutmamışam. Azərbaycan futbolu üçün Qarabağ klubu böyük işlər görür. Çox böyük işlər görür. Qarabağı da burdan təbii ki biz salamlayırıq. Ona görə ki onlar Avrokuboklarda bəli, çox vacib işlər görür. Və gəlirik. Yenə gəlirik. Çünki çoxlu suallar var. Rövşənlə bağlı finalı soruşduq. Чем азаркешлиет он? И вопрос вам. Спрашивает, почему не играет Октай Рустемли? Вот, лучше спросите Октай. Я могу сказать. Его надо спросить. Не, если честно, я разговаривал с ним, и он, короче, что чемпионат Азербайджана он всегда играл. Чемпионат Европы – это уже другой вопрос. И Октай тоже, он только пришел, да, высшей лиги играет, и сразу там попал в Аразнахчеван. Мы все знаем, да, да, какое имя есть в Аразнахчеван. И он хороший игрок, перспективный игрок. Ему нужно изучать больше, то нужно его набрать опыты. Это ему еще не хватает. Поэтому надо потерпеть. Да? Болельщик, пожалуйста, потерпи немного. Телесм. Телесм. Потому что когда он будет готов, он будет играть. Хороший футболист. Как я вам сказал сначала, у него, мы считаем, что молодой, да, 23 года, не очень молодой. Поэтому ему нужно еще там, нужно учить. Есть вещи, которые, пара вопросов, которые надо его... Как бы, когда он будет готов к этому, он будет играть. Он будет играть. Октай Дёз, хаш элирен ба. Йылман баш мәсе дейр ки, гэнс дейр, лазымлыдыр. Дёзсүн. Сәбірлі бір де стейл олмаға лазымдыр. Ойнама олсын стейл олмаға лазымдыр. Стейл олмаға лазымдыр. Октай, яны бұ суалы бізе азаркештер гөндәрмішді. Йылманын баш мәсе де өзі шәхсен цавабландырды бә білдірді ки, о суалы әсіндә Октайа вермей лазымды. Ама гөрдің сәбәблерін да ачықлады, біз де білмиш олдық. Рөшен, соршулар. Əvvəlki illərə nisbətən çempionatımızda rəqabət yoxdur. Ən azından ona görə ki, Araz bu mövsüm məğlub olmuş. Məğlub olmamış. Bütün görüşlərdə qalib gəlmiş. Görüşən, belə çempionat olar. Necə deyirlər, olanımız budur. Olanımız budur. Olanımız budur. Amma əvvəlki illərdə, məsələn, bir onun öz çıxış etdiyi dönəmlərdə çox güclü komandalar vardı, mən xatırlayıram. Hətta Turan Eyr dövründən xatırlayıram. O dönəmlərdə güclü Ekol vardı, Fənər vardı. Fənər vardı. Neftçi var idi. Bəli, çox güclü Neftçi vardı. Xəzər adaları. Xəzər adaları vardı, çempion da olmuşdu. Ancaq bu mövsüm, Rövşən, nəsə... Bilirsinizədir, bəlkə də burada heç kim... Kimisə günahlandırmaq və yaxud kiməsə nəsə demək də olmur. Sadəcə bir şey var ki, Azərbaycan çempionatının vəziyyəti belə olmağı bizə minusdur. Bizə mənfidir.
istər Avropa çempionatının seçmə oyunlarında, istər UEFA kubokunda fərq yoxdur. Rəqabət. Çünki biz necədir? Mən həmişə demişəm. Futbolçu belədir ki, o oyun vaxtı 1-0 geridə olduğu vaxtı, 2-0 geridə olduğu vaxtı psixoloji hazır olmalıdır. Amma biz Azərbaycanlılarda özünüz də şahid olmusunuz, bəlkə də bilərsiniz ki, biz Azərbaycanlılarda belə şey yoxdur. Gətir. 1-0 geriyə düşdü. Oynayaq normal oyun. 1-0 geriyə düşəndən sonra komanda ölür. Roşin, üzr istəyirəm, bu çempionatda 46-0'lıq hesabda qeydə alınır. Səhv eləmirəm, yəqin ki. Mənə elə gəlir ki, normaldır. Normaldır, normaldır. Yəni, bu da normaldır. Amma bir şey də demək lazımdır ki, bu iki Avropa çempionatının seçmə mərhəsinin oyunlarda bizim komandada bu var idi. Mən fikir verdiniz, yoxsa fikir vermədiniz. 1-0, 1-1 və yaxud 2-1 geridə olduğumuz vaxtda əl sardıq, hazırlaşırdıq, tənzim oynayırıq. Ona görə Bosniya oyununda 5-4. O birisi oyunlarda 6-1 nəticə, 5-0 nəticə. Bunun nəticəsi. Həmin görüşlərdə Rövşən sən... Qınadılar. Yox, qətiyyən. Birinci oyunda qınadılar. Amma o sualı mən vermişdim. Bəli. Mən vermişdim, yəqin ki, sənə deyib baş məhsəl. İlk oyunda çətin olur, bir balaca. Mən dedim ki, Rövşən zəif çıxış elədi. Amma nəticə çıxartdım. Azərbaycan çempionatındandır. Amma o da gözəl cavab vermişdi. Bəli. Dedi ki, o... Lazım olan vaxtlarda. Bəli, oxumuşam. Lazım olan anlarda Rövşən lazımı məqamlarda çıxışını düzgün elədi. Спрашивает, я спросил Рушана, он ответил, уровень нашего чемпионата очень слабый. Очень слабый, потому что Арас, ваша команда, родной Арас, все матчи выиграл. Есть одна команда, которая выступает тоже в нашем чемпионате, проиграл все матчи. Даже был счет, который был 46-0, по-моему. Как можно играть в таком чемпионате? Вот спрашивают люди, как можно играть? Есть чемпионат, например, я просто хочу сделать парадокс сейчас, да, что за счет чемпионата мира. Там выступал там Коста-Рика, и никто не знает про их чемпионаты, допустим. Да, это команда, факт, которая не появляется, ничего. И, конечно, для футзала такой счет, да, если смотришь, там 40, это трудно понять. Это трудно. Но без таких команд тоже, допустим, Казахстан, там 5 или 6 команд в чемпионате. Это у них 6 команд. Да, если я не ошибаюсь. Да. Конечно, неприятно, но да, и не только я, мы надеемся, что на будущее, это через года, два или три, футзал Азербайджан уже начинается, уже другая команда тоже пригласить там сильных футболистов, либо азербайджанских, не знаю, что или из Бразилии, из России, Испании, не знаю что. Для того, чтобы создать, да, лучшие чемпионаты, да, команду. Конечно, конечно, это очень важно. Но каждый чемпионат есть свои там, как это сказать, обзвесить, минус. Что, да, минус и плюс, поэтому. А вот когда вы сами играли, помните, я были помню, очень хорошие команды. Да, да, я пришел. Очень сильные у нас чемпионы. 12 команд, по-моему. Да, 12 команд были. Да, были очень хорошие команды, трудно. Потом пришли там еще там ребята, бразильцы. Чемпионат с России культуры. Были игроки наши, да, которые были, выступали. Я надеюсь, что да, скоро будет такой чемпионат. Тоже такой надеюсь, же чемпионат. Что это... Потому что это для нашей сборной очень нужно. Рушан так сказал. Конечно. И для не только для сборной, для там для ВКОВ, НЕФЧИ, всех команд. Потому что все начинаются уже по-другому обращать. Да, более серьезно уже обращать внимание на кого приглашать. Хорошие, интересные футболисты. И это уже все будет лучше, поменяется. Да? Поднимаете уровень чемпионата, это очень важно. Это очень важно. Bax, görürsünüz, Yılmanın baş məhsisə deyir ki, mütləq çempionatın səviyyəsi nə qədər yüksək olarsa bizim üçün o qədər yaxşıdır. Və yenə istəyirəm, elə bir oca deyilə davam edeyim, çünki ona ünvanlayacağım daha bir sual var. С кем было трудно из этих команд, которые мы играли? Босния, была Венгрия команда и еще третья команда. Кто там был? Албания. Албания. Да. Из этих трех команд с кем было трудно? Мне был самый трудный матч, это был против Албании, второй матч. Против Албании? Да. Мы выиграли 4-0, но для меня это был самый трудный. Почему? Мы выиграли первый матч, а ситуация была под контролем, поселение там 7-6 минут, вдруг было трудно, да, и закончили 5-4. Но если мы будем смотреть полную игру, да, сборная Азербайджана была преимуществом.
контроль мяча. Под контроль, да, да. Не только мяча, у нас преимущество. Да. Преимущество. Были лучше там в обороне. Это в игре с Боснией, да, говорите. В игре в Боснии, я говорю, имею в виду. И мы выиграли. И в этот момент я чувствовал, что были футболисты, которые немножко был беспокоиться, ну, завтра, если что-то. У нас поставили задачу выйти первое место. Это была задача, которую нам поставили. И второй матч был очень важен, потому что если проиграли или там ничего сыграли, а мы уже третий матч, уже только один вариант. Выиграть и все. Ну, второй матч против Албании, команда, да, мы сыграли грамотно. Были очень хорошие. Мы создали очень много моментов. Отдали мало моментов соперник, да, против наших ворот. И это было очень важно. Второй матч отдал нас вера, которой не хватало. И третий матч все идет тоже по плану. По плану. Последний. Но второй матч был очень важен. Моральный для команды. Это уже а вторая победа. Это уже нам отдал проход. Да, третий матч я решил только первый и второй месяц. Да. Поэтому для меня второй матч. И при счете 1-0 в Албании было очень трудно, по-моему. Там было у них были два момента у них было, да. Да. Плющан да. спас там ворота. Угу. 1-0 там был счет, по-моему. Да, 1-0. Это против Боснии. Это Босния. Босния, первый матч. Да, Албания, первый матч. Да. Первый матч. Первый матч был. Это да. были два гола, потом мы потеряли. Футбол, не только футзал, футбол коллективный, все. Потерять момент, были 4-2, 5-3, у нас были 3 или 4 момента, даже ворота пустые, и мы не реализованные моменты. И когда это да, случается, наказание получается, как и спортинг получил сейчас. Да, 7-0 проиграли в финале. Да, demək baş məşqçi yəqin ki hər kəs anladı. Yəni ən çətin görüşün Albaniyada maç olduğunu bildirdi. Çünki həmin maç dönüş nöqtəsi idi. Həmin maça həyecanlı çıxmışdı komanda. Çünki həmin görüşdə qalib gələcəyimiz təqdirdə biz yolumuza davam edirdik və ona görə də həmin maçın daha vacib olduğunu qeyd elədi və UEFA kubokunun finalı haqqında bir misal gətirdi. Sportinga da çətin oldu və 7-0 bəli, İspaniya komandası Inter Movistara var, məğlub oldular. Röşən bax soruşurlar. Deyirlər ki, Röşən həmin seçmə mərhələnin oyunlarında həmi Braziliyalı 5-li ilə çıxış eləmsən, yəni 4-lü ilə daha doğrusu, çünki sən 5-ci olmuşsan və bəzən də meydanda bizim uşaqlar vardı, Azərbaycanlıları vardı. Yerlilərlə vardı. Bu Azərbaycan səsindən? Bəli, söhbət Bosniya, Albaniya və 3-cü görüşdən, Macaristan görüşündən gedir. Röşənə deyir, çətin deyildi ki, yəni öz uşaqlarımızla və yaxud Braziliyalılara. Fərq var, yoxsa yox? Bu fərqi biz necədir? Yəni bütün gün bir yerdə sonsuz. Bəli, biz bir yerdəyim. Bir qədər Braziliyalı futbolçularla bizim futbolçular arasında bir qədər fərq ondan ki, onlar topu özlərində saxlamağa daha yaxşı bacarırlar. Belə olan vaxtda qapçı bir o qədər də güc düşmür. İstər danışmaq cəhətdən, istər müdafiə olunan vaxtı çətinlik var mənə. Çünki mən onlara elə oyunçu var ki, bizə, məsələn, Finio rus dilində yaxşı bilmir. Mən məcburam ona elə dildə başa salım ki, və yaxud bir gördün elə bir vəziyyət yaranır ki, mən Eduya deyirdim ki, onun üçün perevod elə. Röşən, onu deyəcəkdim. Bəzən orada mən həmin oyunlarda, təbii ki, yaxın məsafədən durub baxırdım. Mən fikir verirdim, sən Portuqal dilində bəzi terminlər işlədirdin. Qışqırırdın. Nə deyirdin orada? Sağ, sol, arxa. Bunları məcburuq bilməliyik, öyrənməliyik. Yenə də deyirəm, Finio elə də yaxşı bilmir rus dilində. Galo bilmir rus dilində. Biz, bilməyəm, fikir vermişsiniz, dünya çempionatında biz iki dəfə biz belə bir qol bıraxdıq, birini Taylandın oraya bıraxdıq ki, Galo başın üstündən bıraxdı. Bəli. Mən Galo'yu rus dilində qışqıram, nazar, o əksinə qabağa çıxır, başa düşmür. Amma Azərbaycanlarla olanda, Azərbaycanlarla rahatdır. Sağ, sol, bir-birlərini başa düşürlər, özləri danışırlar, özləri istəklə olurlar, meydançaya çıxırlarsa Azərbaycanlılar. Bizim özümüzün bu qanımızda var, Azərbaycanın qanımızda var ki, biz meydançaya çıxanda var elə bilər ki, o canını qoymur, o heç, elələr də var. Amma biz Azərbaycanda var ki, biz meydançaya çıxırıq, öz azərbaycanlarımız, öz oyuncularımızın içində istər-istəməz əlimizdən gələn eləyir. Bu çempionat daha rahat olur. Mənə Azərbaycanlarla belə deyək də müdafiə olunmaqdan söhbət gəlsə, Azərbaycanlarla müdafiə olunmaq Braziliyalı müdafiə olunmaqdan asandır. Çünki mən ona dediklərimi onlar Azərbaycanda başa düşür. Qəbul eləyirlər. Mən rahat orada sözümü çatdıra bilirəm. Ancaq Braziliyalılar topu daha yaxşı saxlayır.
Bəli. Aydındır. Əslində Rövşən çox peşəkar dəsinə yanaşdı və təbrik edirəm onu buna görə. Görün nə gözəl izah elədi. Bizim uşaqlarla rahatdır, çünki danışmaq onlarla, ünsiyyət qurmaq daha rahat olduğu üçün. Amma Braziliyalılar topu daha çox saxlayıb qapçıya dincəlmək, belə deyək, dincəlmək imkanları verdiyinə görə. Gözəl izah etdi, çox maraqlı idi. Вопрос к вам. Спрашивает, наверное, вы заметили вот в этих отборочных играх то, что когда забивали азербайджанские игроки, аплодисментов было побольше. Или вы это не заметили? Не очень. Не очень. Значит, вы были в игре? Да. Вы в игре. Понятно. Бахын, суалы вердим, дир, мен, табики, гондармисиз, соршурсуз ки, həmin vaxt bizim uşaqları qol vuran vaxtlar azərbaycanlılar, yerli futzalçılar səs-küy daha çox olurdu, alqış daha çox olurdu. Amma deyir, mən bunu hiss eləmirdim. Rövşən, sən hiss eləyirdin. Mən belə deyir, oyun vaxtı əlbəttə ki, hiss olunmur, o istər istəməz. Prosto bilirsiniz necədir? Bunu ayrı seçkiliyi kimi, kimlərsə ayrı seçkiliyi kimi sala bilər, bəlkə də fikirləşə bilər ki, öz yerli uşaqlarımız, azərbaycanlılar belə Braziliyalılar da çıxıb meydansa da əgər oynayırlarsa, onlar da bizim Azərbaycan bayrağı üçün, bizim üçün oynayırlar. Sadəcə o səsin bərk olmağına gələndə, belə deyə də, ola bilər sən hansısa bir dostun, tanışın, qıraqdan yad bir adamdır, prosto sənin bir münasibətin, hiç bir münasibətin var, sənin toy məclisinə dəvət edib. Elə gəlimizi alqışlayaq. Amma yaxın bir aziz adam olanda, istər istəməz sən, hələbi də bəşk vırırsan, qışqırırsan da, bu da ondan yəni gələn bir şeydir. Yəni onların burada qohumları yoxdur. Baxın, Rövşən necə. Baxın, əsas odur. Dostu tanışı var, məsəlisin, 7-8 var, mən görürdüm, belə deyək də, meydançada. Sağ tərəfdə, yuxarıda da çəkiliş olan tərəfdə hissədə var ki, Xətayının 10-15 dost tanışları oradaydı. Ha, Xətay, bax, təsəvvür isən, sənin adın da hallandı burada. Xətayının adı gəlirdi. Xətay mən də eşidirdim. Qışqırdılar Xətay, Xətay, qışqırdılar. O bizsiniz də, o dostu, tanışı, qohumu. Şəxsən məndə də olurdu. Mən məsələn qapçı, mən qol vururdum. Elə moment olur, mən qaytardım. Mən artıq sol tərəfdə hissəyirdim ki, mənim atam, bibim, oğlu, qardaşım. Qışqırırlar. Oradan qışqırırlar. Bu normal bir şeydir. Onların ki, burada onların tərəfdən gələn bir səs var idi. O da o tərəfdən soldan idi ki, onların həyat yoldaşları oradaydı. Onlar da bacardıqları qədər qışqırırlar. 5 dənə qadın nə bacardığı qədər qışqırıb səs çatdıra bilər. Səs itirdi. Yəni burada ayrı seçkili yoxdur. Sadəcə dost, qohum, tanış. Qətiyyən elə şey ola bilməz. Если вы мне разрешите, я хочу комментарий делать. Скажите. Про Гали. Голов, который мы забыли, допустим, первый матч был очень интересный момент. И не чувств... Против Боснии вы против имеете? Против Боснии был, да. По-моему, там 2-2 или 3-3, я не помню точно какой. И гол, обычно люди все, да, смотрят, на кто ударил по ворот и гол забыл. Но всегда работа 2 или 3 человека для того, чтобы гол забивать. И это был очень... Я даже разговаривал с ребятами. Был страховка в этот момент. Да. Они хотели... Контратака был. И наш последний игрок правильно сделал страховку. Как мы занимаемся на тренировках, мы занимаемся. Сделал страховку. Взял мяч. Точно передача. Мы начали быстрый контратаки. И поэтому гол получил. Это тоже когда пропускаем. Пропускаем, смотрит туда и будет искать, показать палец, кто виноват. Виноваты все, потому что гол пропустил. Конечно, бывает такие там индивидуальные ошибки. Это бывает. Потому что без ошибки никто не играет. Может быть, что вы играете супер матч, но если будет смотреть хорошо, да, видео просмотрит потом, будет видеть ошибку все равно. Но это философия, которую я считаю, что нужно всей команде. Да? Моя команда, мое мнение, когда я был футболист, я тоже так думал, что пропускаем все. Можно делать ошибку, да, это бывает, это индивидуально, но это команда пропускает. Команда. Тогда не надо там показать. Нужно просто поддержать парень. И все вопросы, которые нужно решать, решите после матча и на следующий день. В этот момент только делать против самого себя. Понятно. Если как раз речь шла о вашей игровой карьере, как раз я сам лично хочу задать вам вопрос. Вы были лидером на поле. Я с удовольствием смотрел ваши все игры. Вот когда вы находились на поле, кроме игры, вы были еще и лидером. Как будто все около вас собирались. Вот в нашей сборной, вот теперь в сборной Азербайджана, такого лидера вы видите вообще? На данный момент не появился, но есть, я считаю, что есть.
Претендент. Да, да, есть претендент, есть футболисты, которые характер для этого есть. Я пытаюсь его как разбудить для этого, что нужно. Я не говорю только один, нужно там два, если будет три, даже лучше, конечно. Но есть, и если это, если он не разбудит, мы должны найти тогда другой, который придет. Который будет лидером. Да, но есть, не только там азербайджанские футболисты есть такой, который... Даже наш азербайджанский. Даже наш азербайджанский есть, который там, когда он понимает, что в этот момент я должен что-нибудь делать особо. Это очень нужно хорошее. Практиковать больше. Да, тогда, да. Но вы были лидером. Я опять-таки повторю. Спасибо. Bildin artık ne diyeyim. Yani bunun lider hususiyetleri çok uydu. Hatta ben yadımdadır. Bir o özü oynamayanda bile, topla olmayanda bile uşaqlara çok güzel təsir edirdi. Təsir edirdi və həmin sualı hər bir komandada lazımdır. Çünki xırda cüzi problemlər olur ki, onu bəzi məqamlar ehtiyac, bəzi məqamlar var ki, xırda məqamlar var ki, onu gedib məhsi səviyyəsində həll eləməyə çatdırmaq lazımdır. Özümüz öz aramızda həll eləməliyik. Aydındır, aydındır. Röşən, soruşurlar. Demək, Avro 2018, Sloveniya 4 qrup. Artıq bir qrupda bir komandanın adı məlumdur. Bu Sloveniyadır. Sloveniyadır. Bu Sloveniyadır və biz də yəqin ki, favoritlərindən birinə düşəcəyik. Bu ola bilsin ki, İtaliya olsun, ola bilsin Portuqaliya, ola bilsin Rusiya, amma daha çox yəni turnirin favoritlərini bir qrupa salmırlar. Hər ehtimalla orada bizim qrupumuzda mütləq bir güclü yığma olacaq. Kimin olmasın istəyərdi? Portuqaliyanın. Portuqaliyanın. Niyə görürsən? Portuqaliyadan nə? Dünya çempionatında Portuqaliyaya qarşı oynaya bilməmişəm. Aydındır. Я спрашиваю у него насчёт чемпионата Европы 18 года в Словении. С кем он хочет попасть в одну группу, чтобы наша сборная попала в одни группы? Он говорит, с Португалией хотим попасть. Он сам лично. Потому что против них он тогда не смог сыграть. Да, он в другой комнате нам сказал в Италии, что это сейчас. Он поменял, да, поменял, блин. По дороге за 10 минут он все поменял уже. Теперь он хочет с Португалией играть. Но там соперники все уже, в принципе, известны. Там Россия, Италия, Словения. Португалия, Испания, Казахстан. 8 команд уже, только 4 команды СС, которые еще будут пробиваться через плей-офф. Ну, Польша тоже уже это. Они были в группу в Испании, и они на второй месяц. Давайте я прочту. Словения, Италия, Азербайджан, Украина. Украина, Португалия, Испания, Казахстан и Россия. Это точно. Польша, Украина. Чинзеро, Польша. Плей-офф они зовут. Они сыграют плей-офф. Венгрия, Польша, эти только 4 команды остались, которые должны пробиваться на чемпионат Европы. Вот среди этих команд, с кем хотели бы попасть, а с кем не хотели бы вы лично, как главный тренер? Не, как тренер, если честно сказать, говорить, что я хочу играть против Испании первой фазы. Никто так не выбирает. Испания тоже не хочет играть против Азербайджана. Я тоже так думаю. Точно. Да. Это точно. Да, почему? Потому что первый, второй матч команда чувствует чемпионат, атмосфера, а что, да, они на 100% они понимают, за что пришли и что нужно делать. И трудно, когда, например, наша группа первого чемпионата мира, это был Иран и Испания. Да. Оба в рейтинге на самом высоком. Понятно, что это была очень жесткая группа. Как тренер никто не выбирает такого. Я тоже не выбираю. Не хочу этого. Но мы должны понимать, что если наша группа идет, допустим, там, в Россию, в Испанию, в Азербайджан, мы должны играть, и подготовка хорошо, и верить, что мы будем выше дальше. Мы будем идти дальше. Пробиваться. Это, конечно, должен это всегда верить. Это футболиста не важно, где он играет и с кем будет играть. Он должен верить. Первый на себя, да, на себя он должен верить. На работе, которую он делает, да, с кем он работает сейчас. План, который да, тренер поставил, система, он должен верить. Не важно против кого. И, конечно, есть и другие вещи, которые, да, если, да, допустим, количество игроков, состав, чемпионат, есть нисколько вопросов. Но не важно, где играем.
даже если не будет такие традиционные чемпионаты или нетрадиционные команды, нужно верить. Это первое, что футболиста должен оставить на первую очередь. Спасибо вам огромное. Esas inamdı, inam olduğu da biz düşünürük ki Avropa evet, çempionatında 2014-cü ildə Azərbaycan İtaliyaya 7-0 hesabı ilə uduzan vaxtı mən onu televizorda baxdım. Pis oldum. Mən bilmirdim ki, amma 2016-cı ildə həmin komanda İtaliyaya qarşı mən özüm Avropa çempionatında iştirak edəcəm. Doğrudan da inam özünə, güvən özünə inam başqa şeydir. Bizim dünya çempionatımızda, dünya çempionatında oynadığımız, verdiyimiz o nəticə özünə inam, özünə güvən idi. Asiya çempionu İran komandasından hamı bizim məqbul olmasınlarımızı fikirləşdi. Ən azından 3-cü yerlə qrupdan ən yaxşı 3-cü kimi çıxmamızı fikirləşdi. Bizdə özünə inam 3-3 hesabıyla İspaniyaya qarşı mən deyərdim ki, bəlkə də dünya çempionatında Rusiya düzdür, İspanları utdu, amma mən deyərdim ki, bəlkə bizim İspanlara qarşı müdafiə oynadığımız kimi heç bir komanda İspanlara qarşı oynaya bilməmişdi. Roşan, ən maraqlısı olur ki, Kolumbiyada yəni Rusiyanın gedib qələbə qazanması, İranın Braziliyanın məğlub eləməsi. Çox qəribə nəticələr qeyd alındı. Misir komandasının İtaliyanı udması. Bəli, Misirin İtaliyanı yenməsi. Özünə inam, özünə inam çox böyük bir şeydir. Doğrudan da. Biz necədir? Azərbaycan çempionatının, yenə deyirik, çempionatında olan oyunlar, səviyyə, ajiotaj, Rusiya çempionatından da fərqlidir, İspaniya çempionatından da fərqlidir. Hər bir şeydən çətin fərqlidir. Onların hazırlıqları, onların oyun üslubları, praktikaları. Bizdə çempionatda, bir də görürsünüz, bir ayda cəmi 2 oyun oynayırıq. Ancaq məşq, məşq, məşq. Əgər bununla belə bizim oyunçular orada gedirlərsə, bu nəticəni göstərirlərsə, İranla üç-üç oynaya biliriksə, necə deyim, mən şəxsi öz nəticəmdən göstərimdən. Mən belə baxanda, mən hələ istədiyim kimi hazırlaşa bilmirəm. Bəzən, Roşan, hətta mən sənə deyim, mən sənə tribunanın səsini deyəcəm, tribunalar danışan söhbətlər deyəcəm. Hətta bəzən deyirlər ki, Araz Azərbaycan çempionatında bir ayaqla oynayır. Yəni, təbii ki, yenə i̇ndi, deyirəm, bu belə deyil. Bəli, təbii indi, ki, amma belə deyil. Amma fikirləşmək lazımdır. Əgər belə sözlər deyilirsə, bunlar ən azından göz qabağındadır. Əgər bu cür belə, necə deyək, dünya çempionatına nisbətən bizim Azərbaycan çempionatına şu oyunlar zəifdir. Əgər biz buna nisbətən dünya çempionatında 8-1 finala qədər, özünüz də bilirsiniz ki, seyflərə görə mən ən yaxşı nəticəni göstərirdim. Bəli. Sonda 2 oyunu oynamağıma baxmayaraq, məndən Gustavo, Argentinanın qapısı, onlar məndən 2 oyun çox oynamaqlarına baxmayaraq, yenə də mən ən yaxşı 3-cü sırasında qala bildim. Yenə bu özünə istəkdən asılıdır, bu özünə inam, özünə güvən lazımdır, istəkdən asılıdır. Yəni burada demək olmaz ki, bu günlərim kimlərsə qınır ki, yığma komandada niyə legioner var, ayaqda Azərbaycanlılar gəlmir, kimlər gəlmir. Hər bir Azərbaycanlıya yığma komandada şans verilib. Bir gün Faiq Əliyev oynayırsa, o kiməsə görə, nəyəsə görə oynamır. Özünə görə oynayır. Təbii ki. Moldovanın önündə çıxdı, sübut elədi, oynadı. Təbii ki, Faiqi də buradan salamlayırıq. Faiqi biz çox istəyirik. Faiq bizə lazımdır. Faiq bizim futbolumuzun gələcəyindən biri hesab olunur. İstəyirəm soruşum. Baş məşqçidən icazə ver. Vas zakanchivaytsya kontrakt, по-моему. В мае. В мае. В мае. Это май месяц. Да, да. Нам сам, очень, да, нам очень, самое. Мне самому лично очень интересно, что будет. Как вы думаете, президент Федерации футзала на данный момент находится, скажем так, в Интере. Он еще стал руководителем футбольного клуба Интер. Как вы думаете, как все будет? Для него это будет хорошо. А для вас как будет? Я разговаривал с президентом. Короче, что зависит от Биру Жаде, да, я продолжаю свою работу, конечно. Отлично, я рад за вас. Но я думаю, от президента, я думаю, он такой тоже, такой мысли тоже. Но если что, от меня 90%, 100% между нами 90, 10% остаешься к нему, он решает это 10%. Короче... Ну, что зависит от меня, я хочу, да, мой цель и желание это продолжать. Продолжение нужно, да, я главный тренер, ну, это начал уже 4 месяца назад, даже не 4 месяца, да, ну, это середина января. Я, конечно, помогал Милитинью, который, да, ну, не сейчас не к случаю, его ситуация там в Бразилии была очень сложной. Но жизнь идет дальше, и вот получился. Надеюсь, что буду продолжать. Это мой цель. Особо, что здесь, в Азербайджане, это вторая родина моя.
Я так себя, я так вижу и чувствую. И чувствуете. Baxın, nə deyir baş məşqçimiz? Deyir ki, Azərbaycan birinci ondan başlayacağım, mənim ikinci vətənimdir, mən özümə ikinci vətən hesab eləyirəm. Bu mənim üçün çox önəmlidir, burada qalıb müqaviləmi davam etdirmək və düşünürəm ki, mən üzərimə düşən işin 100% əminliklə görəcəm. Təbii ki, müəyyən bir faizi də Federasiya Prezidentindən asılıdır və mən də deyir ki, düşünürəm ki, o da öz üzərinə düşən işi görəcək, qalmaq istəyir. Təbii ki, biz də bu işdə bir oja deyə uğurlar arzulayırıq, qalsın, çalışsın. Nədən olmasın, artıq komandanı tanıyır və bizim futzalda çox gözəl bir uzun illər yığmamıza çıxış eləyib. Hal-hazırda Araz Naxçıvan komandasında baş məşqçidir və yığmamızın da baş məşqçi funksiyasını yerinə yetirir. Röşən, səndən yenə soruşmaq istəyirəm. Bax, soruşurlar bizdən. Deyirlər ki, ümumiyyətlə, Rusiya çempionatında 10 komanda mübarizə aparır və bütün görüşlər canlı yayımla verilir. Mən də izləyirəm. Mən də izləyirəm. Onu da deyim ki, mən həmin görüşləri KTV-nin idman paketi vasitəsilə izləyirəm. Yəni bizimdir, ona görə deyirəm, bizim şirkətin idman paketində həmin görüşləri izləmək mümkündür. Röşən, bizdə ümumiyyətlə çempionatda neçə komanda olmasını istəyərdin? Əlbəttə ki, nə qədər çox olsa, o qədər maraqlı olur. Yəni 10-12 komanda olsa? Belə deyək də, 12-15 komanda olub, 10 nənəsi zəif olmaqdansa, 10 komanda olsun. Belə deyək də, ən azı 6-7-si güclü olsun, 4-5 nəfərdə mübarizə aparsın. 4-5 komandada, klubda mübarizə aparsın. Mübarizə aparsın, ən azından belə deyək də, 10 komandada ən azı 7-8 dənə yaxşı komanda lazımdır ki, Rusiya çempionatında özünüzə görürsünüz ki, axıncı yerdə gedən komanda, birinci yerdə gedən komanda bir qədər suda bilir. Və, belə bir mübarizə var orada. Var, var. Və onda qeyd edeyim ki, ilk Azərbaycan çempionatı 93-cü ildə keçirib Röşən. Bu yaxınlarda biz araşdırıb, AFA yanında media komitəsinin layihəsi çərçivəsində bu məsələləri yoxlamışdıq və araşdırma nəticəsində məlum olur ki, 93-cü ildə ilk çempionatımız olub. O dövrdə Ağarza Rzayevov federasiyanın rəhbəri və həmin çempionatda çox maraqlıdır ki, əsasən rayon komandaları iştirak edib. Yəni Bakıdan 2-3 komanda. Məncə daha maraqlı olar. Evdə, rəqibdə oynamaq, çox maraqlı, səfərə getmək, bəli, çox maraqlı olar. Elə olan halda da bizim futzalda da yerli oyuncular da inkişaf eləyər. Mütləq. Belə deyək, bir balaca sponsorlar da deyək daha çox olar. Cəlb olunanlar. Cəlb olunanlar. Bəli, və söhbət sponsordan düşdü. Onu da deyim ki, bizim dəyərli, çox gözəl, bizim yaxından tanıdığımız, hörmət etdiyimiz insanlar var. Vaxtı ilə İlvan Əkbərov futzala çox böyük pullar xərcləyib. Turqay bəy Fərzəliyev də uzun illər futzala böyük dəstək verib, Fənər komandasını yaradıb və çox gözəl Fənər komandası. Fənər komandası çox gözəl. Çox gözəl komandaydı, mübariz komandaydı, iddialı komandaydı. Mən düşünürəm ki, gələcəkdə mütləq bunlar baş məşqçinə dediyi kimi olacaq. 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 Çempionatımızda. İnşallah, ümid eləyək ki, olar. Mütləq. Ümid eləməyə lazımdır, səviyyəsi artacaq. Вы хотели бы сами что-нибудь добавить? Может, что-то осталось за бортом? А вы хотели добавить? Нет, всё. Всё нормально. Всё прекрасно прошло. Всё хорошо. Спасибо вам огромное. Успехов вам. От всех наших болельщиков, от нас самих, от нашего руководства мы желаем вам удачи и верим, что вы продолжите карьеру в Азербайджане. И как главный тренер Араза, и как главный тренер нашей сборной. Спасибо. Удачи вам. Большое. Спасибо вам за то, что вы приняли наше вот приглашение. Очень тешекюр эли. Sağ olun, sizə təşəkkür edirik ki, bizi dəvət edin. Gəlmirdin, gəlmirdin, hər dəfə səni tənqid edirdim, gəldin. Mən deyirəm həmişə. Siz, bəli, bilirəm, deyirsiniz, sadəcə oyunlar, məşqlər başa düşürsünüz. Bundan sonra siz hər verilişdə mən burada olum sizin yanınızda. Gördünüz, Seyran söz verdi. Hər verilişdə deyir, burada olacağım. Təşəkkür edirəm və bununla da hörmətli futzal sevərlər, futzal tamimi yekunlaşdırıram. Hər iki qonağıma dərin təşəkkürümü bildirəm. Düşünürəm ki, az da olsa müəyyən məsələlərə aydınlığı gətirdik. Sağ olun, gələn görüşlərə dək. Jaragon, vida futbol. Uğur, gel, bize futbol. Seni gelmeye